Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual verilir. Ata öz kızının hicab takmasına sehlenkarlık edirse, yani bu atanın hükmü nedir? Nece olmalıdır? Sualın cevabına geldi işte. Elhamdülillahi vahde. Vessalatu vesselamu ala men la nebiyye ba'de. Amma ba'd. Değerli Müslümanlar, ata öz kızının hicab takması barisinde dinimizde Allah subhanahu teala Kur'an-ı Kerim'de atalara, evlatlarına dikkat etmesi barisinde böyle buyurmuştur. Et-Tahrim Suresi 6. ayet. Euzu billahi mineşşeytanirracim. Ya eyyühellezine amenu قُوا أَنفُسَكُمْ وَأَهْلِيكُمْ نَارًا وَقُودُهَا النَّاسُ وَالْحِجَارَةُ. Ey iman edenler! Özünüzü ve aile üzvlerinizi cehennem odundan koruyun. O cehennemi ki onun alovu insanlardan ve taşlardandır. Subhanallah. Yani cehennemi alovlandıran alov taşlarlandır. Daş kömür kimi cehennemi alovlandırır. Hem de insanların sümükleri, insanların bedenleri cehennemi alovlandırır. Kim isteyer evladı cehennemin alov daşı olsun? Kim isteyer evladı cehennemin kötükleri olsun? Subhanallah. Senin severek nazınla oynadığın kızın cehennemde yanmağa hazırlaşırsa, onun cehenneme düşme ihtimali varsa, sen nece dözersen ona? Sen bilginen ki alemlerin Rabbi Allah bunu bize emretmiştir. Bunu bizim sevimli kızlarımıza emretmiştir ki hicaba girsinler, hicablı olsunlar. O Allah'a itaat etmese, Allah'ın emrinde olmasa, senin severek zahmet ile böğürttiğin o uşak cehennem alovunda yanacak. Sen bunu bil ki bunun sonu budur. Çünkü Allah'ın emridir. Allah subhanahu teala'nın emirlerinin her birine itaat etmek bizim borcumuzdur. Onunla elə davran ki, ona elə gözəl bir nəsihət et ki, sən necə onu sevirsənsə, qoy o da səni o şəkildə sevsin. Əgər həqiqətən də ikinizin də arasında bu sevgi münasibəti olarsa, övlad ata sevgi münasibəti, o zaman sənin övladın heç vaxt sənin sözündən çıxmaz. Heç vaxt sənin sözünü yerə salmaz, dəyərli müsəlman. Sən bilginən ki, illa ki qız uşağı cənnətin xəbərçisidir. Axı Allahın Rəsulu sallallahu aleyhi və səlləm kim iki qız uşağını İslam tərbiyəsi ilə böyəldərsə, cənnətdə mənimlə birlikdədir barmaqlarını bir-birinə dayayıb göstərmişdir. Yəni, mənim qonşum olacaq cənnətdə. İki qız uşağını İslam tərbiyəsi ilə böyəldərsə, qız uşağında İslamın birinci görüntüsü hicabıdır. İlk görüntüsü hicabdır ki, bunun müsülman olduğunu bildirir. Kişilər bir-biri ilə danışır bilir, qadınlar isə bunu hicabları ilə bilirlər. Qadın hicabı ilə izzətlənir, hürmətlənir ilk öncə Allahın yanında. Bəli, dəyərli müsəlman, sən bilginən ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurmuşdur: Kullukum ra'in və kullukum məsulun an ra'iyyətihi. Sizin hər biriniz nəzarətçisiniz və hər biriniz
öz rəiyyətinizdən məsulsunuz. Rəiyyətinizdən, yəni idarə etdiyindən məsulsan. Nəyi idarə edirsənsə. وَالرَّجُلُنْ رَاعٍ ف۪ي اَهْلِهِ وَهُوَ مَسْئُولٌ عَنْ رَعِيَّتِهِ Bir kişi öz ehlinin koruyucusudur, idare edicisidir. Ve herkes öz ailesinin hesabını verecek. Demeli bir kişi öz zövcəsinin ve kızının hesabını verecek. Çünkü onlar senin mesuliyetindedir. Senin borcun idi. Ona o dəlilləri gətirəsən ki, o hədisləri, o ayələri gətirib oxutdurasan ki, o onu oxuduqdan sonra bədəni təlatüma gəlsin. Allah sevgisi ilə hicaba girsin. Zorla gətirmə, döyərək, əzərək deyil. Sən inandır ona, inandır ki, sən hicaba girməklə Allahın qoruma altına girirsən. Və bir də sən Allahın qulu olduğunu, Allaha sevgini nümayiş etdirirsən. Zorla deyil, çünki bunu zorla etsən əgər, bir gün sənin olmadığın yerdə ya hicabı tərk edəcək və yaxud da ki, elə hicab geyinəcək ki, o hicabı elə geyməyənlər kimidir. Allahın Resulü sallallahu aleyhi ve sellem demiş ki, çılpaq hicablılar, çılpaq hicablılar. Subhanallah. Bəli, oxuduğumuz hədis səhihdir. İmam Buxari və İmam Müslim bu hədisi rəvayət etmişdirlər ki, hər kişi ailəsinin öz rəiyyətindən məsuldur. Bəli, biz hesab verəcəyik aləmlərin Rabbi Allahın qarşısında. Öz hesabımızı da verəcəyik və ixtiyarları əlimizdə olanların da hesabını verəcəyik. Elə isə hesab verilən günü istəyirsənsə üzün ağ olsun və istəyirsənsə sevərək böyətdiyin övladın səninlə cənnətdə olsun, o zaman Allahın əmrlərini onların üzərində tətbiq et. Onları əmr-i məruf, nəhi anil münkar, bunları öyrət. Nəyim ki, onlar bunu etsin, hətta övladına öyrət ki, gedib oxuduğu bir yerdə, olduğu bir yerdə də Allahın dininə dəvət etsin, öz taylarını, öz həmtaylarını Allahın dininə çağırsın. Yəni, nəyim ki, özünü güclə idarə edir. Xeyr, güclü övlad yetişdirmək lazımdır. Güclü övlad hansıdır? Özü tamamdır. Başqalarının üzərində mübarizə aparır. Bax, sənin ruhun o zaman şad olacaq. Sənin başına o zaman tac qoyacaqlar. Ahirət dünyasındakı sənin yetişdirdiyin övlad, sən öldükdən sonra o Allahın dininə insanları dəvət edir. O öz ətrafını işıqlandırır. Lazım deyil ki, bunun üçün alimə yetişdirəsən. Yetər ki, 3-5 dəlili ona elə inandırasan ki, o öyrəndiyi bir məsələyə insanları dəvət etsin. Bütün dinə dəvət edə bilməz. Ola bilər elmi çatmasın. Məsələn, hicab barəsində ona elə hədislər, elə dəlillər öyrət ki, qoy o da öz taylarına, o taylarını bax bununla qorxutsun ki, biz Allahın huzuruna gedəcəyik. Biz Allahın huzurunda qaldıqda hesab verəcəyik. İlla ki, qadının üzərində məsuliyyət azdır. Məsuliyyət azdır. İtaat et, Allaha şərik qoşma. Qadına bu tapşırılıb. Kişiyə tapşırılıb, gedir zəkat verir, cihad edir və çöldə dəvət aparır. Qadına bunlar tapşırılmayıb. Qadın öz ətrafında. Yığıldıqları, oturduqları yerdə Allahı zikir etsinlər. Allahın dininə dəvət etsinlər. Bəli, dəyərli atalar, dəyərli qardaşlar, sizlər öz övladlarınızı, bacılarınızın üzərində məsuliyyət daşıyırsınız. Ona görə də gəlin öz övladlarımızı, qızlarımızı, bacılarımızı dinə, Allahın dinini elə anladaq ki,
Onlar bu dinde sabit olsunlar, möhkəm olsunlar. Onlara ağır gəlməsin namaz, onlara ağır gəlməsin hicab. Bu imanın təhlükədə olmasıdır. Kişilərə də aiddir. Kimə dində nəsə ağır gəldisə, məsələn, oruç tutmaq ona ağır gəlir, Ramazan gəlir yenə, bax belə düşünürsə, və yaxud da ki, Quran oxumaq ağır gəlir mənə, çətindir, həmən adam həmən başa düşsün ki, onun imanın təhlükədədir. İmanında aşağı düşmə var ki, o deyir ki, mən bunu necə öyrənəcəyəm? Və yaxud da ki, Ramazan gəlir, necə tutacaq oruc? Deməli, imanda təhlükə var. Yoxsa sən deməliydin ki, sevinc ilə onu qarşılamalıydın. Ramazan gəlir, Allahım, günahlarımızın yanan ayı gəlir. Bax, sevinc ilə gözləməlisən. Namazlar da belədir, hicab da belədir. İnsan sevərək bunu başına taxmalıdır. Yoxsa başı açıqlara baxıb da bəxtəvərlər, rahatdırlar, sərbəstdirlər. Xeyr, onlar sərbəst deyillər. Onlar sərbəst olacaqlar cəhənnəmin alovlarının içində. Sərbəst o yanına, bu yanına özlərini çıllıq vurub atacaqlar, amma xilas ola bilməyəcəklər. Sən bilginən ki, bir insan Allahın əmrini pozdusa və başqaları da ona baxıb ibrət aldılarsa, vay onun halına, vay, vay onun halına, vay. Qiyamət surəsində deyildiyi kimi. Bəli, ona görə də gəlin o günahkarlara baxıb onlardan tərbiyə götürməyək. Biz Allahın dinində olanlara baxıb, isti ölkələrdə hicablarını başlarına taxıb da üzlərini və bütün bədənlərini örtmüş o qadınların imanına baxıb onlardan təsirlənək. Nəyim ki, əxlaqsız, tərbiyəsiz, şeytana xidmət edən insanlara deyil, müminə qadına, müminə qızlarımıza yaraşmaz ki, onlara baxdıqda yaxşı bir şey görsünlər. Onlarda yaxşı bir şey yoxdur. Bir onlara Allahın bizə bəxş etdiyi iman gözü ilə baxaq, görəcəyik ki, onlar nə eybəcər, nə çirkin insanlardır. Vəl-ilmu indallahi ta'ala və axiru da'vana anilhamdu lillahi rabbil aləmin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.